Ne sey bəli? Ne qul oğuz? Buranı kazarmaya, türmeye döndürmeye sənə kim ixtiyar verib? Ne haqla uşaqları gecə vaxtı yatağından qaldırırsan? Sən kimsən axı? Bir arvadın sözüyle danlayırsınız məni. Ne arvad? Bilirəm də bu xəbəri sultanınıza qoyub ucunuza. Heç dəxli var. Dəxli var da Polad mənim. Əslə baxanda heç o da böyük adamdır. Gecə dayəsidir də, vəzifəsi də qızlara qulluq eləməkdir. Mən çox üzrü istəyirəm, üzrü istəyirəm Polad mənim. Əgər o fərdi arvad olsaydı, indiyəcəm bir kişi alardı onu. Bir də belə oqqalar çıxarsan, məndən incimə. Nə deyirsiniz, qoyaq dağıtsınlar buranı. Başı başına bıraxaq onları. O boyda ölkəni başı başına bıraxıblar ki, bu günə qalmışıq da. Adını da qoyublar demokratiya. Bu uşaqlar yetimdilər. Bədbəxtdilər, niyə başa düşmürsən, ha kişi? Vallahi başa düşmürəm, Polad müəllim. Dünənə qədər deyirdilər ki, bu uşaqlar xoşbəxtdilər. İndi başlayırlar ki, yox, bədbəxtdilər. Mat qalmışam, vallahi.